ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. بسم الله الحمد لله والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد. Dördüncü dersimiz oruçla bağlı olan derslerden dördüncüsü Ramazan ayının dahil olması ile bağlıdır. Ramazan ayının dahil olması ve bitmesi esl olarak ayı görmekle ve evz edici olarak ayı bitirmekle tamamlanır. Yani o demektir ki Ramazan ayının dahil olması ve bitmesi iki alametle tesdik olunur. Əsl olan əlamət və əvəz edici əlamət. Əsl olan əlamət odur ki, ayı görməklə, yəni ayı görməklə oruca başlayırsan və yaxud da ayı görməklə orucdan dayanırsan. Əvəz edici olan əlamət odur ki, ayı bitirməklə, yəni ayı 30-dan saymaqla oruca başlaya bilərsən və yaxud da ayı 30'dan saymakla orucdan dayanabilirsin. Ay görüldükdə oruç tutmağın vacib olmasında veya orucdan dayanmağın vacib olmasında alimler bu haqda icma ediblər. Yani insan ayı gördükdə orucdan dayanması ve ayı gördükdə oruca devam etmesi etməsinin vacib olmasıyla bağlı alimler bu haqda icma ediblər. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem hadislerin birisinde deyir ki: "Sumu li ru'yatihi ve aftiru li ru'yatihi." Ayı görməklə, yani onu görməklə oruç tutun ve onu görməklə, yani ayı görməklə orucu açın. Eğer ay görüntüsü çətinləşərsə o zaman ayı 30'dan bitirin. Vallahu a'la ve a'lam.